Bildiyiniz Rusiyada yaşayan Azərbaycanlıların böyük əksəriyyəti bazarlarda işləyir, yaxud da kiçik bizneslə məşğul olurlar və hər iki halda onların pul qazanmasına və Azərbaycanda yaşayan qohum əqrəbələrinə əl tutmalarına yerli kriminal dəstənin üzvləri tərəfindən maneçilik törədilir. Həmin kriminal dəstənin üzvləri arasında ruslarla yanaşı Azərbaycanlıların da öz çəkisi var və onlar digər kriminal qruplarla bəzi mübahisəli məsələləri yoluna qoymaqla yanaşı həm də bazarlarda işləyən azərbaycanlılara kirşallıq edirlər. Amma son zamanlar kifayət qədər nüfuza malik Azərbaycanlı kriminal avtoritetlər bir-bir aradan götürülür. Bu isə onların himayəsi altında olan obyektlərdən, bazarlardan süvari Azərbaycanlıların sıxışdırıb çıxarılması ilə nəticələnir. Rusiyada ən nüfuzlu qanunu oğru Lotu Hikmətin öldürülməsindən sonra bu məsələ daha da ciddiləşməyə başlayıb. Artıq zəifləmiş Azərbaycanlı avtoritetlərin nəzarət etdikləri obyektlər, bazarlar digər millətlərə məxsus kriminal qruplar tərəfindən nəzarətə götürülür. Onlara qarşı çıxan Azərbaycanlı avtoritetlər isə qətlə yetirilir. Belə ki, ötən həftə Türkiyədə qətlə yetirilən Lotu Qoca Rusiyada kriminalların atası Salihan Detxasan rəhmətə gedəndən sonra onun 15 obyektini ələ keçirmişdi. Bu isə Detxasanın varisi Salihan bacısı oğlunun narazılığına səbəb oldu. Nəticədə Azərbaycanlı qanunu uğru aradan götürüldü. Bununla da Rusiya bazarlarında və digər xidmət növlərində çalışan və qocanın himayəsində olan süvari azərbaycanlılar digər kriminal qruplaşmaların hədəfinə çevrildi. Onu da qeyd edək ki, Lotu Hikmətin öldürülməsindən sonra Rusiyada kriminal qruplaşmalar arasında ən nüfuzlu azərbaycanlı kriminal avtoritet Rövşən Lənkəranski idi ki, onu da öldürmək üçün hazırda çox ciddi işlər aparılır. Zümrüt Cavadova, Vizyon TV.